Xoş gördük. Azərbaycan prezident ailəsinin keçmiş kürəkəni Emin Ağalarovun bu günlərdə yaydığı bir video özünü ifşa etməklə məşğul oldu. Emin Ağalarov özündən, atasından qaldığını və dürüst, namuslu pullar hesabına bizneslər qurduğunu ifadə edir və bir binanın açılışında iştirak edir. Deyir, bu bina bizim ofisimizdir Moskvada və məlum olur ki, o ofisi məhz iş adamı Akkordun gerçək sahibi İlqar Hacıyevin əlindən alıblar, zəbt eləyiblər. İlqar Hacıyevin zəbt olunmuş ofisini özünün ofisi adlandırır. Sizə konkret faktlar, videolar göstərəcəyik və İlqar bəy bu məsələ ilə bağlı və digər yeni məsələlərlə bağlı Azad Süd efirindədir. İlqar bəy, sizi salamlayıram, xoş gördük. Salam Tural bəy, xoş gördük, çox sağ olun dəvətinizə görə. Salam Azərbaycan xalqı, gözəl bir efir olacaq, bəyənin, paylaşın. Bəyənin bu videonu, paylaşın. Çox uzun video olmayacaqdı. Və ekrana da görürsünüz, İlqar bəy, siz mənə göndərdiniz. Heç mən bu məlumatlı deyildim də. Bu mən səsini əslində burada almışam, amma səsini telefonda verəcəm, çünki o səsdə bunun Emin Ağalarovun paylaşdığı videonun musiqili səsləri var. YouTube qaydalarına görə ziddir, mən burada səsini almışam, amma ekranda uzaqdan tutacağım deyə səsi görsənəcəkdir. Emin Ağalarov göstərir, bu onun ofisidir. Ağalarov üzərində də yazılıbdır və girir, əməkdaşları göstərir. Əməkdaşlardan biri Leyla Əliyeva və Anar Ələkbərov prezidentin köməkçisinin arasında şəkilləri də görəcəksiniz. Ümumiyyətlə, bu videoda siz Emin Ağalarovun ifşasını şahid olacaqsınız. Siz danışa bilərsiniz. Mən göstərirəm. Emin Ağalarovun göstərdiyi bu bina İlqar Hacıyevin əlindən zorla alınmışdı. Və indi zorla əlindən alınma, Qod Nisanovun qoçlarını göndərməsini həmən ərazini, həmən obyekti almaq üçün o videonu da görəcəksiniz. İlqar bəy, buyurun. Deməli, çox sağ olun Tural bəy. Deməli, bu Emin Ağalarov mənim əlimdən alınmış, mənim ofisimi zəbt olunmuş ofisi İlham Əliyevin tapşırığı ilə Qod Nisanov və İlham Rəhimov, İlman Bayramov, Narışkin, obusilər, mən indi adlarını çəkmək istəmirəm. Eyni sizin kanalınızda bu rolik var rus dilində. İlham Əliyevin tapşırığı ilə Qod Nisanov mənim ofisimi zəbt eləməyi. İndi ki Emin Ağalarov qapı açır və orada durub deyir ki, mənim atamın familiyası sağ olsun və mən təmiz pullarla bu işləri görürəm. Ancaq çox maraqlı bir şeydir ki, zəbt eləyən, ofisi oğrayan Qod Nisanovdur İlham Əliyevin tapşırığı ilə. Bu Azərbaycan parlament seçkiləri kimi bu da bir möcüzə, bir iş olur. Deməli, qutunun içərisində salırlar bir adamı, qutudan çıxır başqa bir adam. Eyni bir şey Qod Nisanov quldur dəstəsindən mənim ofisimi zəbt edir. Tural bəy, sizdən xahiş edəcəm, onu da göstərəsiniz. Belə göstərim. Bax, bax, bu ofisdir. Emin Ağalarovun göstərdiyi, bax, bu ofisdir. Bu isə illər öncə İlqar Hacıyevin ofisi. Gəlirlər Qodnisinovun qoçuları. Bu qadın kimdir? Bu işçilərdir. Sizin işçiləriniz idi. Bəs bu kişi kimdir? İlqar bəy, bu kişi kimdir? Qulduranı arxada da görərsiniz polis formasında mühafizəçilər var, polis formasında adam var. Has ki mənim bütün işçilərimiz hər tezdən gəlib qapıları hamısını qabağını kəsib və işçiləri işə buraxmırlar. Və bütün 3 dənə ofisi dalbadal polislərin dəstəyindən zəbt edirlər. Bax, bu ofis, bax, bu ofis deyil mi? Bəli, eyni ofisdir, eyni yer Tanımazlığa bakın. Kutuzovski 3,
düz Ağ Evdən üzbəüz və Atel Ukraynadan üzbəüz. Deməli, Qodnisanov. Bura haradır? Burada ofisin içərisi, o vaxt ofisin içərisində. Artıq içərisidir. Bunlar zəft edəndə ofisin içərisidir bu. Bu həmən quldurlardır, həmən qapının ağzında duran, bu arxasından çevrilib durub. Yəni bu da artıq zəft edəndən sonra bu Qodnisanov. Təhlükəsizlik kameralarına. Bəli, bəli. Qodnisanovun adamları gəlib mənim işçilərimi otuzdurub və onlara deyir ki, bütün elektron açarları təhvil verin, nə bilim, nəyiniz varsa, hamısını Qodnisanovun, bu da direktor, tutulmuş direktor, Leyla ilə və bu nəydi, Anar Ələkbərovun böyründə ortasında var. Onun. Aha, indi şəkildə görsənəcəkdir o. Bu, orada nə iş görürdü bəs onda? Bu, o vaxtı da deymişəm, Leyla xahiş eləmişdi, mən bunu işə görürdüm. Budur, Nikita Danilçinka. Deməli, bu Qodnisanovkili zəbd edəndə ofisi. Mən buna demişdim ki, aybala, sən tutlasan, sən mənim icazəm olmadan bir sənətə qol çəkmə. Səni... Bu sizin işçiniz olubdu? Bəli, bəli, bəli. Leylan qarşınla işə götürmüşəm. Yəni, mənim işim... Deməli, yanınıza yerləşdirmişdilər bunu. Onu... Bəli, mən də o vaxt başa düşmürdüm ki, bu nə okkalardı, nə oyunlardı. Sonra bu uşağı, deməli, 8 il güya ki, bu uşaq Nikita Danilçinka bir qızı zorlamaq istəyib, zorlamayıbdı. Bir dənə polis qayının, qay işçisinin qızı az ki işdən çıxartmışdılar, üzünə durmuşdular. Azərbaycanın necə sistem işləyir? Tofiq Yaqublunun, onun bunun. Bu uşağın üzünə durdurub konkret olaraq iş verdilər. Saldılar bu uşağı türməyə. Türmədə bütün davernisləri aldılar. Hər şey, razılıqlar aldılar. Və bu şəkil prezidentin köməkçisi Anar Ələkbərovla, Leyla Əliyeva ilə bu şəkil nə vaxt sizin bu ofisiniz zəbt olunandan sonra çəkilib, yoxsa ondan əvvəl idi? Bu, o, mənim ofisim zəbt olunandan əvvəl şəkil çəkildi. Bu, Leylanın sərgilərində zatda bu həməşə bu uşağı. Özü də bu uşaq da rəssamdır, rəssam idi. İndi Emin Ağalarovun işçisidir bu? Bu uşaq indi türmədədir. Emin Ağalarovun işçisi deyil. Bu, burada bir nəfəri göstərir ona görə, deyir mənim işçim. Yox, o deyil. Başqa adamdır. Başqa adamdır. Uşaq ona oxşuyur. Mən oxşuyur. Bu adam Emin Ağalarov. Mənim Qodnisanov zəbd elədiyi ofisi büyün ələ keçirdik. Və o nəyi göstərir Tural bəy? Mən dəfələrlə yadınızda sizə demişəm ki, İlham Əliyev həmi Qodnisanovdan şərikdir, həmi Araz Ağalarovdan şərikdir, həmi İskəndər Xəlilovla, həmi Vahid Ələkbərovla. Bu da bunu sübut fakt göstərir ki, Qodnisanov zəbd edildiyi biznesi oradan Emin Ağalarov büyün çıxır. Bu nəyi göstərir ki, birbaşa Leyla Əliyevanın tapşığı ilə olan işlər idi Tural bəy. Yəni bu Leyla Əliyeva da çox yaxşı bilirsiniz ki, Eminin göyə ayrılmış arvadıdır. Ancaq biz bu gün görürük ki, Tural bəy, bu Emin Ağalarov Özbəkistan dövlət səfərlərinə gedir. Aha. Nə bilim, Emin Ağalarova görə parlamentdə ayrı-ayrı qanunlar çıxır. Bunun bir sırrı var. Bu sırrı bütün xalqımız düzdür, bilir. Ancaq mən bir gün açıqlamaq istəyirəm ki, bu Emin Ağalarov nəyə görə, necə olur mənim kimi adamların ofislərini zəbd edirlər, başqalarının nərdaranda torpaqlarını zəbd edirlər, nələr işlər görsə də bu adamlar belə deyək, bizim devlətin vergisindən tutmuş, hər bir şeyindən tutmuş, İlham Əliyevdən keçmiş qaynatasından bir yerdə əlbir oğruyurlar. Bu da sır nədir, Tural bəy? Yadında isə bir balaca qız var, Əminə, Tural bəy. Aha. Emin Ağalarov və Leyla Əliyeva boşanandan sonra güya ki, yetimxanadan bir də uşaq götürübdilər və o da rəsmi öz adın familiyasını veribdilər. Dəyərli dostlar, xahiş edirəm, yayımımızı bəyənin, paylaşın.
İlqar bəy çox vacib, əhəmiyyətli, sensasiyalı bir məlumatı danışarkən nəyisə şəbəkəsi itdi. İndi yəqin ki, qayıdacaq. İlqar bəy qayıdacaq indi. Dəyərli dostlar, mən indi göstərirəm sizə, yenidən göstərirəm İlqar bəy bizə qayıdana kimi. Baxın, söhbət buradan gedir. Emin Ağarov deyir ki, mən burada işləyirəm, Moskvadakı ofisim. Bu ofisi İlqar Hacıyevin əlindən almış ofisdir. Atasının familiyası sən demək kömək edib. Честные деньги. İlqar bəy, bu utanmazlığın hansı dərəcəsidir? Deyir, честные деньги. Mən onu demək istəyirəm ki, ay Tural. Sizin əlinizdən alınmış ofisi açır və deyir ki, честные деньги. Bizim dədə babadan bir sözümüz var. Halallıq olmadan bir namuslu, qeyrətli bir kişi başqa kişinin nə malına baxar, nə göz tikər, nə də bir hətta sənin burada günahın olmasa, sən bilirsən ki, bu ofisi məndən İlham Əliyev Qodnisanovdan, ofis tək ofisi yox, 500 milyon dollarlıq Rusiyada, 4 milyard dollarlıq Azərbaycanda zəbt edib, oğrifdir mənim biznesimi. Bugün bu yəqin səhv salıb. Deməlidir ki, çox sağ olsun mənim İlqar əmim, ya bilmirəm dayım, bilmirəm kim, ki mən belə bir ofisi ələ keçmişəm. Və ikinci də deyir ki, na Chester Kubrini deyin ki, mən sual vermək istəyirəm elə Tural bəy sənə. Emin Ağalarov hardan Chester pul qazandı? Bunun bir sırrını mən 2 dəqiqə danışmaq istəyirəm. Sonra da bu suala xahiş edirəm, sən bir cavab verin. Əminə sirri, Əminə ilə bağlı nəsə deyirdiniz? Tural bəy, Əminə sirrini çox adam bilir də ki, bu güyə ki, Leyla ilə Emin Ağalarov qızlığa götürübdülər bu uşağı yetimxanadan. Ancaq çox gözəl də məni tanıyanlar və Real İlham Əliyevin, Cahangir Ələsgərovun ailəsini tanıyanlar çox gözəl bilirlər ki, bu Cahangir Əsgərovun nəvəsidir və Heydər Əliyevin nəvəsidir. Çünki dədəsi İlham Əliyevdir bu uşağın, anası Cahangirin qızıdır. Və Mehribanın şəxsən tapşırığı ilə ki, bu işi durdurmaq üçün o uşağı Cahangirin qızının əlindən alıbdılar, qızı İtalyanlıya ərə veribdilər. Sənin də neçə dəvə verilişlərin olub bu məsələ ilə. Bugün də bu sır nədir? Emin Ağalarov bugün belə hər yerə, nəm prezidentlə, dövlət səfərlərinə, məni kimi iş adamlarının ofislərini zəbt eləmək. Nədən? Çünki bu adam bunların sırrını saxlayır. Bu Emin Ağalarov durub desə ki, bu İlham Əliyevin qızlığıdır. Mən onu İlham Əliyevi pakrivat eləmək üçün onu qızlığa götürmüşəm. Qızıdır, İlham Əliyevin qızıdır Əminə. Mən onu qızlığa götürmüşəm. Sən özün bilirsən ki, Mehriban dünyanı dağıdar. Ona görə bu məsələ Emin Ağalarov həm şərikdir, həm bunların sırlarını bilir. Biz yaxşı bilirik. Mən, İlqar bəy, bilirsiniz, mən məlumatlar veriblər ki, Leyla Əliyeva ilə Emin Ağalarov rəsmən nikahlarını pozmuş, yəni boşanmış olmalarına rəğmən, onlar Leyla Əliyevanın istəyinə yenidən görüşürlər. Yəni, görüşmə mən nəzərə tutmuram uşaqlarına görə və yaxud da oturub kofi içirlər. Yəni, əməlli başda ər-arvad kimi görüşürlər. Tural bəy, mən hətta Leyla Əliyevanın istəyinə bax. Sizlə bölüşmüşəm də aradakı bu Emin Ağalarovdur, Leyla Əliyevadır, bir də Anar Ələkbərovdur. Leyla oturub çaxır içir, Emin konyak içir, Anar da oturub nəsə başlı saxıb aşağı orada baxır. Mən Leyla da siqaret çəkir. Yəni elektron nəişə deyirlər, siqaret yox, elektron nəişə. Onu Qalandiyada, Amerikada o legaldır. Yəni Azərbaycanda ancaq qeyri-legaldır. Yəni mənim işim deyil Leyla nə çəkirsə, özü bilər, ancaq bu elektron marixuana. Biraz da xəcalət çəksə yaxşı olar.
Ay qardaş, çəksin də, xəcalət çəksin, çünki bu boyda xalqın başına oyun açıb, məni kimi kişilərin, nə bilim, başqa-başqa biznesmenlərin, 10 milyon Azərbaycan xalqının qul kimi malını, mülkünü zəbt edib oğruyurlar və xalqın neftini, qızılını, qazını, hər bir şeyini bir quldur ailə yiyir və tərbiyəsizliyini bir-birindən boşanırlar və ondan sonra bir-birindən sevişirlər, svobodna lyubov deyirlər. Yəni o məni maraqlandırmır. Məni maraqlandıran bu hissə odur ki, Emin Ağalarov mənim ofisimde, deməli bu işin içərisində Leyla Əliyeva bir yerdə, bunun əli də var. Çünki bu hamıya deyir ki, biz ayrılmışıq. Ancaq bu Leyla Əliyeva fakt görür ki, mənim direktorumun böyründə və fakt biz görürük ki, Qod Nisanovla Atel Ukraynada gecə gündüz öz malında, mülkündə orada qalır. Və bu eləmin, bu ofisi bunlar deməli bölübdülər. Tikinti bir hissə deməli Balaca Heydərə, bu Vernatka. Bunlar dediyi bina az ki, bu Qod Nisanov qayıtdı ki, Balaca Heydərə verməliyəm. Sizdə paşlı 200 minlən çox baxışı var o rolikin, Tural Bey. Bəli. Bu deməli Qod Nisanov, bu German Zakaryayeva, bu Piragovskaya Riviera layihəsi çatıbdı. Bu ofisdə belə demək olur ki, faktla, gözlə qabağda Leyliyə çatıbdı. Leyla da keçmiş sevgilisinə bunu hədiyə veribdi. Yəni mən belə başa düşürəm. Çünki başqa cür ağlıma da gəlmir. Necə yəni Qod Nisanovla heç bir vaxt mən görməmişəm. Emin Ağalarovla birgə bir işləri olsun, şərikli nəsə bir projeləri olsun. Yəni ikisi də ayrılıqda İlham Əliyevlə şərikdir. Ancaq birbaşa konkret olaraq bunların mən heç bir vaxt görməmişəm ortaqlı bir layihələri olsun. Qod Nisanov Leyliya veribdi, Leyla da Eminə verib. Bəli, tamamilə doğru bu. Çünki fakt, sübut, sənəd bunları hamısını göstərir ki, 2019... Sizin əlinizdə sənədlər var da, o ofisin sizin aynı olması hamısı. Tüm ofisin də sənədləri var, tikintilərin də sənədləri var, torpaqların da sənədləri var. Yəni, Rusiyada bunlar götürüb mənsiz direktorları qorxuzub, birini tuturublar, birini qaçırdıblar, məcbur edibdilər ki, direktorlar qol çəkib bunların adamlarının adına keçirsin, Tural Bey. Yəni, bu elə-belə olmuyor. Bu, hələ bu işin üstündə, deyirəm, yazıq uşaq 8 il iş veribdilər ki, bu türmədə buna konkret olaraq qol çəkdiribdilər. Bütün malı, mülkü direktor kimi yəni keçirdik bunların şirkətinin adına. İndi mən buradan Emin Ağalarova deyirəm ki, Emin Ağalarov, sən tripaşlıq eləyirsən ki, nəm dədəmin familiyasına sağ ol, tripaşlıq eləyirsən ki, təmiz halal pullarla almışsınız. Ancaq siz burada oyun oynayırsınız. Cəmatın hamısına deyirsən, dədəmlə ayrılmışam, mən bu saat Azərbaycanda çalışıram, nə də sanksiyalardan qaçasam. Çünki Amerikanın sanksiyalarına düşməyəsən. Ancaq fakt hər şeyi göstərir ki, birbaşa sən dədən də quldurdu, sənin özün də quldursan və birbaşa Qod Nisanovla, Erman Bayramovla, bütün bir quldurlarla birgə mənim biznesimi oğruyub və öz aranızda bölüşdürmüsünüz. Ona görə bundan sonra şəxsən mənim nəzarətimdəsən və əlimdən gələni qanunu yolla mən eləyəcəm ki, sənin həm Amerika sanksiyaları, həm Avropa, həm də Amerika məhkəmə yolunla sənin özün də bu işə cəlb olması. Çünki qabaq bu işdə Zakir Qaralov var idi, Qod Nisanov, İlham Əliyev, Əşrəf Kamilov və s. Ancaq bu sənin mənim ofisimə girib deməyin ki, mənim ofisimdir, özümü imşa edirsən ki, sənin də bu işdə əlim var. Bu birbaşa cinayət işinin bir tərkibidir, Tural Bey. Ona görə mən elə sizə buradan sual verirəm, Tural Bey. Necə yanı, siz necə düşünürsünüz? Bu boyda araşdırmalar göstərirsiniz xalqa, bu qədər işlər göstərirsiniz. Bu nə bu İlham Əliyev nədən qorxur və nə bunlar bağlayır ki, bu boşanmış hətta qızının
keçmiş yoldaşına mənim mülklərimi də verir ona və Azərbaycan bütün bu xalqın və dövlətin bu dəniz hissəsini, plaj hissəsini 500 hektarlarla Emin Ağalarov dədəsinin malı kimi onu istifadə edir və dədəsinə sağ ol deyir. Mən düşünürəm ki, mənə sağ ol deməlidir və ərə getdiyi Leyliyə sağ ol deməlidir. Çünki ərə Leyliyə getməsəydi, o Rusiyada da bu saat onun hamısının bədbaxt eləyəcəkdilər. Tembolə bu teraktdan sonra. Mən yadınızdadırsa, bilmirəm, sizin efirdə ya haradasa demişdim birbaşa ki, bu terak krokuslu olandan sonra birbaşa Araz da tutulmalıydı, Emin de tutulmalıydı və ciddi məsələlər yedirdi. İlham Əliyev ona görə şəxsən özü, Emin de bir şey təsdiqi var ki, məni İlham Əliyev dəstək verir. Mənim daxili xəbərdən birbaşa Putin'a İlham Əliyev yalvarıb ki, bunlar mənim şərikələrimdir, ortaqlarımdır, mənim adamlarımdır. Ondan sonra bu krokus məsələsi səsküyüb itdi batdı və bu dəqiqə heç bir yerdə daha artıq adı da çəkilmir. Bu necə olur Tural bəy? Siz nə düşünürsünüz? Biz bir blogger kimi, jurnalist kimi, şuurlu, ağıllı bir adam kimi bu nə dərəcədə bu düzgündür? Biri qod nisanıb zəbd edir, Emin Ağalarov saat mənim ofisimda deyir ki, mənim dədəmin ofisidir və nə edir? Səsiniz getdi, Valla bu həyatsızlıqdır deyirəm. Başqa nə demək olar buna? Yəni biri var ki, üstündən keçəsən bunu, bu haqda danışmayasan. Çünki burada sənin bir səhvin var, burada sənin bir pıxırın var. Bunu danışmayasan, üstündən keçəsən. Bir də var ki, bilirsən ki, bu oğurluqdur, bu zəbt olunmuşdur, bu qanunsuz yolla bu ofisə ələ keçirilibdir, sonra sənə verilibdir. Sən bunu deyirsən ki, yəni Chesney, Dengi, nə bilim, dürüst yollarla, halal yolla alınıbdır. Emin Ağalarov, bir şey deyim sizə, Emin Ağalarov, yəni, mən indi bir video göstərəcəm. Əslində şəxsiyyətsiz bir insandır. Yəni, belə şəxsiyyəti yoxdur onun. Və çox da sındırılıbdır. Mən indi sizə bir videonu göstərəcəm. Sındırılmış onun sındırılması haqqında, hətta Leyla Əliyeva ilə bir yerdə olanda, deməli bu çıxışı Arif Məmmədovun ona müsahibədə Emil Süleymanov rus dilində bildirir. Mən indi onu ekrana verəcəm. O vaxtı Leyla ilə Emin bir yerdə olduğu zaman baxın, bu videonu indi mən görürüm. Üzr istəyirəm. Bu rus dilindədir. İlqar bəy, lazım olsa siz özünüz. Mən deyirəm tərcümə edin. Bu vaxt Emin Ağalarov və Leyla находились в Баку. И они должны были в тот же день вылетать. Меня Джангир мне говорит, значит, Лейлу пропустишь через ворота президентские, то есть она на машине въедет, поедет к самолету, а Эмина отправишь в VIP, он оттуда поедет на автобусе. Да? Оттуда. Но он постоянно так, то есть вот он то, что из-за того, что он с Тельманом Исмайловым там дружил, Тельман там его там, якобы там жену там из Нордоста, там, не знаю, там соболезновал, когда она там была. И он там, они были, в общем, против того, этой женитьбы. Там, Тельман там даже слухи, я помню, в аэропорту говорил, а там Эмин сказал, что если бы не отец, я бы на ней не женился. Bu şəxs kimdir bilirsiniz? Emin Süleymanov. Milli Təhlükəsizlik Nazirinin o vaxt Hava Təhlükəsizlik İdarəsinin rəisi olub. Меня отец заставляет там. Ну, такие, да, там все интриги. И он так в то время он чужими руками агрессивно в отношении Мина, Араса, там что-то такое. И он, ну, мне руководитель дает команду. Подъезжает, там Лейла Алиева, ворота открылись, она проехала. Эмин подъезжает на своей машине там с водителем. Ему мой работник говорит, что вам надо ехать в VIP. Его, естественно, скорее всего, это задело. Там. Он поехал в VIP, и когда они потом прилетели в следующий раз,
машина была подана к самолету, Лейла села, Эмин не сел, отказался. Сказал, позовите автобус. Он поехал через Зиб, да, то есть сделал такой... Да, что да. Вроде, да, вроде бы потом это дошло до Мегрибан, она разозлилась, сказала там наказать там всех виновных. То есть это мне такое... Tamamıyla doğrudur. Tamamıyla doğru. Bunu bir vaxtı ümumiyyətlə psikirmişdilər. Çox pis. Sonra bu ara bu Əminə qızı məsələsi düzələndən sonra şərt qoydular ki, bunu qızlıq eləyirsə Tural bəy. Ondan sonra yenə də Emin başladı yenə at çəkməyə. Yoxsa Eminin eşşəyi ölmüşdü. Bu Emin çox düz deyir və doğru danışır. Ona görə bu adamlar gedib evlənib yox, ərə gedibdilər. Yəni Cavid Qurbanov kimi, Samir Şərifov kimi, nəmi o şey Pagrançnik var, nəmi Elçin nədir? Yəni bu Paşayevlərin ailəsində gəlin boldu. Qız gəlin zat boldu. İlham Əliyev ünsiyyətli kişi olub, amma adı qadın olanlar. Yəni yavaş yavaş hamısını ərə yerləşdirib və bunları öz qulları kimi qullanır, istifadə edir və ona görə də bizim Azərbaycan gələcəyi qardaş nə parlamenti düzələcək, nə seçkisi düzələcək, nə obrisi. Çünki açıq-aşkar bir dənə quldur ailə öz ətrafında Emin Ağalarov kimi, Qod Nisanov kimi quldurları yığıb, iş adamların, xalqın hər birinin başına oyunlar açırlar. Qardaş Tural bəy, bunu götürək hər şeyə qoyaq kənara. Bax, Sovetskinin özündə, onlar da mənim kimi adamlardır. Onlar da malını mülkünü itirmiş adamlardır. Yəni minlərlə insanlar var, az ki malları, mülkləri zəbt olunub, rəsmi devlətin əlindən və Emin kimi, nəm Qod kimi, İskəndər kimi quldurlar həmən mülkləri tikirlər, genişləndirirlər, nəm ofislər zəbt edirlər. Bu ölkə necə ki İlham Əliyev rejimi var, heç bir vaxt düzəlməyəcək. Çünki bu ölkə ancaq özləri üçün xidmət olunur, bir dənə Paşa Holdingdə ölkə xidməti olunur. Mənim elə bu momentdən sizin kanalınızdan istifadə etmək istəyirəm. Mən yeni bir kanal açmışam, Tural bəy. Xahiş edirəm, onu bölüşün və hər biriniz abunə olun. Bu nə kanaldır? Yəni bu blogeri mənim vaxtım yoxdur. Tez-tez sizə efirlər eləyim. Ancaq Tural qardaşım mənə dəvət eləyəndə, belə bir gözəl bir efirlərimiz olanda, hamısı həmi Tural bəyin kanalında, həm Qənimət bəyin, başqa-başqa kimlər dəvət eləyib. Həmi o kanallarda, həmi də mərkəzi arxiv kimi bu kanallarda, kanalda yığışacaq və kim istəyir İlham Əliyevin, ailəsinin, ətrafının cinayətlərini. Yəni, tək siyasət burası istəmirəm mən qatışam, Tural bəy. Ancaq konkret olaraq İlham Əliyevin ifşasını bu kanalda mənlə bağlı, yəni bütün ətrafından bağlı... Bu şəkildədir. İlqar Hacıyev Akor. Aslanız, Tural bəydən də xahiş edirəm. Ekranda gördüyünüz şəkildə yazırsınız. Mən linkini də Azad Söz kanalında paylaşmışam. Xahiş edirəm, abunə olun. Xahiş edirəm, bütün İlham Əliyevin və ətrafının nə cinayətlər var. Bu kanalda bütün arxivlər yığılacaq orada və hər biriniz görəsiniz. Və gələcəkdə də Tural bəy. Bizim gənc nəsilimiz bilməlidir ki, bu ölkəni kimlər idarə edib və necə xalqımızı bədbaxt edib, iş adamlarını, nəm siyasətçiləri tuturlar, Tofiq Yaqublu kimi, nəm başqa-başqa indi at çəksək 300, 400, 500 adamın bu dəqiqə adını çəkməliyik. Has ki, pis vəziyyətdə türmələrdədir. Ona görə Tural bəy, çox sağ olun. İlqar bəyin kanalını izləyin, abunə olun. Və İlqar bəy, mən Səməd Qurbanovu da familiyası, onu soruşmaq istəyirdim. Siz bu ailəyə, prezident ailəsinə yaxın olmuşsunuz da. Səməd Qurbanov da Azəliyevanın bəli, arvadı.
Aydın'ın oğlu, Meymun Aydın diye. Ha, o haradadır? Ondan haberiniz var, o yoktu. Deməli, Arzu da görsən bir Leyla, Arzu onu bıçaqlayandan sonra, Arzu onu çox pis zorla xəstəxanada zorla onu qutarmışdılar. Ona Arzu çox neçə dənə bıçaq soxmuşdu. İndi yəni Arzu öz həyatını yaşayır, bu öz həyatını yaşayır. Ancaq Emin kimi ona da bütün şərait yaradıblar. Bütün kənd təsərrüfatı, bütün bu parniklar, nəmlələr hamısı onun əlindədir. Və plus bütün nə qədər ki bu quldur bu Qod Nisanovun bazarlarına nə meyvələr gedir, nələr gedir, hamısının birbaşa əli var. Yəni bunlar onsuz da Emin ağalar faktdır. Bunlar ərə getmirlər, arvad alırlar. Yəni qadınları İlham Əliyevin ətrafında o Paşayevlərin ətrafında olan qadınlar Cavid Qurbanov necə arvad olubdu. Eyni də bu Səməd. Yəni bu heç bir fərqi yoxdur. Yəni bu ailədə qadın nə desə o qanundur. Çünki Mehriban nə deyirsə həm İlham Əliyev üçün, həm başqaları üçün yeganə qanun Mehribandır. Mehriban da irarkiyada necə qoyulubsa qızları da qohumları da, xalası qızları, maması qızları, əmisi qızları, kimlər ki yerləşdiriblər, onun bunun ərə veriblər. Hamı eyni formatda yaşayırlar. Aydın. Özləri oğlanlar İlgar saxlayırlar. Bəy. Nəylər saxlayırlar, ərləri də böyründə belə gəzir, rəsmi var Tural bəy. Yəni gizli bir şey. Aydındır, sizin də vaxtınız azdır, mənim də vaxtım azdır. Çox sağ olun. Bir mövzuya istəyirəm ki bir mövzuya istəyirəm ki gələk. Deməli Azərbaycanda Daxili İşlər Nazirliyi açıqlama verdi ki, bəs 500 milyon manat kimlərinsə puluna, əmlaklarına, villalarına, yaxtalarına əl qoyubdu, həbs qoyublar və Bahadur Qasımov adlı bir şəxs onun ailə üzvlərini tutublar və bu adam qeyri-qanuni bankçılıqla məşğul olmuş, Azərbaycandan xaricə pullar, biznesmenlərin pullarını daşıyırmış və bunu tutublar, 500 milyonunu əlindən alıblar. İzlədinizmi bu xəbəri? Bu Bahadur Qasımov tanıyırdınızmı və yaxud da başqa kimlər var? Bu siz də Azərbaycanda bizneslə məşğul olmuşsunuz. Ural bəy, bu qeyri-qanuni pullar çıxartmada kimlər necə bu sxem necə işləyibdi? Mən istəyirəm bilgili adam kimi üçün deyəsiz. İzahat verim. Deməli, mən adın çəkdiyiniz şəxsi tanımıram özün, Tural bəy. Ancaq orada sistem... Bunun ulduzu elə 5-6 il bundan qabaq parlamağa başlayıb. Siz yəqin ki, ölkədən qovandan sonra... Mən zamanında belə işləyirdi. Hətta Texnika Bankın filialları var idi. Bu Etibar Əliyev o vaxt Texnika Bankın rəhbəri olanda belə bir filiallar açılırdı, belə bir imkanlar olurdu. Gedirdim, bank müdürlərindən razılaşırdım, bir filial verirdilər, çalışdırırdım. Orada da filiallar necə çalışırdı? Dəy Rusiyada, Sadavodda, Qod Nisanovun bazarında, Food City-də, Yujne Varota, bütün orada cash, naxt pullar gedirsən, istəyir Moskva, istəyir, məndən bəyək soruşduz bu işlərdən xəbərim var. Bəli, mənim xəbərim var və bilirəm bu işlərin arxasında qara pulları ora, bura, bütün dünyaya göndərən adam İlham Əliyevin adamı German Zaxaryayevdir, Qod Nisanovun yeznəsi. İsay Rusiyada o baxırdı. Hə? Bəli. Rusiyada o baxırdı. Tək Rusiyada yox, Azərbaycanın özündə də. Yəni bu adamlar onlarla razılaşdırılmış adamlardır. Onlar bütün dünyaya sağ lazımdırsa, Tural bəy, gəlirsən həmin belə bir adamların ofisinə, deyirsən ki, bana, mən 10 milyon Avropada pul istəyirəm. Deyir, qardaş, ya vur offshore-a, offshore hesabı verirlər, sənin pulun offshore-dadırsa, və yaxud da sənin pulun kaşdır, Moskvadadırsa, meşokla gətirib verirsən, dəfil verirsən bunlara, bu daha sonra gedib pulunu alırsan, ya Avropada, ya Amerikada və yaxud da Çində, dünyanın hər bir yerində. Yəni, bugün sanksiyalar Rusiya verilənlən sonra, Tural bəy, əsas 99% İlham Əliyevin adamları bu işlə məşğuldur. Ona görə belə bir adamlar
ortaya çıkanda sözsüz ki onları tuturlar. Çünkü bu işle Qotlisanovun özü ve İlham Əliyevin özü məşğuldur. Yani kimese imkan vermezler. Veya da bunlardan ya bunları atıp ona göre tuturlar. Yoksa bunların haberi olmadan hayatı boyu mümkün değil ki Azerbaycan'da $1 sen harice ya pul geçirsen ya pul getirsen ya neyin yesin. Fakla biz görürük ki Qubad İbadoğlu'nu pulla şerifte $40,000'dan söhbətler gedir. Sen 500 milyondan danışırsan. Başka örmətli insanları kimi nem narkotikla, kimi pulla birbaşa şerlenen insanlar ancak milyardlarla pullar, qara pullar ve belə kimi insanlar üzerinden lazım olan da Avropa, Amerika, bütün dünyaya paylanır. Onun arkasında da birbaşa İlham Əliyev ve Qotlisanovun etrafı durur. Bey, başka adam aktarma, ben onu resmen yani düz danışmıramsa geçsinler versinler benim məhkəmiye. Ben sübut edeyim. Faktınla, sənətinle necə kimin üzerinden az pulları necə köçürdürler. Yani benim sübutlarım var Tural Bey. Elə belə bu sözü ben danışmıram. Her bir danışdığım söz kimi bilirsiniz ki səs yazısından tutmuş, videodan, sənətdən tutmuş. Yani ben elə bir şey danışmıram ki sabah pullar məhkəmədən ardınsa istifadə edib mənə qarşı nəsə bir söz bir iş aça bilsinlər. Ona qədər. Mənə yeni məlumatlar daxil olubdur. Bahadır Qasımov düzdür, həbs olunubdur. Bu ümumi Azərbaycanda kimlərin pulları var isə iş adamları vəsailər. O xaricə xüsusilə Türkiyə və Rusiya və Avropa üzərində işləyirdi. Lakin Çinə pul köçürmeye, Çin'den pul getirmeye bu iş ona havale edilmemişti. Paşayevlerin, Mehriban Aliyevanın, Paşayevlerin komandasının işini ise tamam başka, yani pul, qara pullarını köçürmeyi ise başka bir komanda görür. Bu komanda barəsində ayrıca bir video yayımlayacağım, məlumatları vereceğim. Haradadır, hansı bankın hansı filialındadır, Rövlan, Rövşən, Binəqədi rayon icra hakimiyyətinin başçısı, Mehriban Əliyevanın bibisi oğlu Elçin Muradov, Dövlət Təhlükəsizlik Xidmətinin generalı adını çəkmirəm, çoxunuz tanıyırsınız, tanıyacaqsınız söhbət kimdən gedir. Paşayevlərin qara pullarını daşıyan bu banda barəsində növbəti xüsusi özəl başqa bir video olacaqdır. Mən istəmirəm ki, bunu qabaqlayaq. Mən qayıtmaq istəyirəm Emin Ağalarova. Emin Ağalarovun o istifadəyə verdiyi, sizin əlinizdən alınan o ofisini üçün məhkəmə iddiası qaldırmışsınızmı siz? Bilirəm ki, sizin işləriniz vardı London məhkəməsində. Tural bəy, deməli məhkəmə prosesi bu yerdədir. Mən deyim, elə Azərbaycan xalqına da izahat verim ki, bu saat nə baş verir. Deməli, mənim bu yaxın müddətdə, yaxın bir 6 ay və 1 ilin içərisində Amerika vətəndaşlığımı alandan sonra tam rəsmi mən bu məhkəmələri hamısını Amerikaya çəkmək istəyirəm. Çünki nəyə görə Londonda bizim məhkəmə prosesi üçün mən buradan gedib gəlməliydim. Ancaq mən Amerika devletinden miqrasiyasından bu kaçın böyle siyasi muacir kimi sığınacak istemişim. Ona göre ben şöyle çıkabilmirdim. Ona göre London'da bu mahkeme prosesi uzandı. Ancak indi bütün düşünürüm ki 6 ay içerisinde bu vatandaşlık meselesi bitenden sonra tam Amerika vatandaşı kimi resmi Amerika'da bütün bu prosesler başlayacak. Hamısı yığılır, faktlar, subutlar ve vaxt getdikçe adamlar artır. Orada qabaq Zakir Qaralov idi, İlham Əliyev idi, Leyla Əliyev idi, həm Qotlisanov, İlham Rəimov. İndi bu portfelə Emin Ağalarovun və dədəsi və özü %100 bu portfelə girəcəklər. Çünki fakt, sübut məndən oğranan ofis bu dəqiqə onun əlindədir. Ona görə düşünürüm ki, bu yaxınlarda proseslər başlayacaq.
Sonra bir Heydər Əliyevə gəlmək istəyirəm. Bala Heydər Əliyevə. Sizin də Rusiyada olan bir obyektiniz əlinizdən alınıb verilmişdi. Deyilmişdi ki, Heydər Əliyevindir. Bəli, bəli. Bunu Heydər Əliyevə verməliyik. Qodun insan ödəmişdi dediniz ki. Mən keçənlərdə bir video paylaşdım, bir informasiya bölüşdüm ki, siz də bu haqda danışmışsınız ki, Putin düzdür, İlham Əliyev ona xidmət edir, amma onun yan yörəsində yenə də Putin öz adamlarını qoyub və hətta ailə üzvlərindən, baxmayaraq ki, qızıdır Leyla Əliyeva, onu belə verbovka eləyibdir, ayrı-ayrılıqda. Və onun varisi, İlham Əliyevin, prezident ailəsinin varisi, kişi övladı, krallıqdır, yəni patşaqlıqdır, bu ayrı bir təbii ki, mövzudur. Varisi Bala Heydərdir. Rusiya KGB-sinin belə bir metodu var. Ələ almaq istədiyi adamları, hansı ki böyük adamları da, onun üçün əhəmiyyət kəsb edən adamları, hətta öz cəsusları ilə evləndirir. Mən demirəm ki, ştatlı Detixanın, KGB-nin cəsusudur bu qız və kimdirsə. Amma yəni öz adamlarını evləndirir. Sanovkinin qohumlarıdır kimdirsə. Çünki açıqlama yoxdur, nə hə deyirlər, nə yoxdur. Xeyli vaxtda heç yerə də görsənmirlər. Bir dəfə seçkidə, prezident seçkisində Xankəndində görsəndilər, parlament seçkisində görsənmədilər. Arzu Əliyeva görsən, Leyla Əliyeva görsəndi. Formatı dəyişibdilər. Bütün günü Emin Ağalarovla Leyla Əliyevanın uşaqlarını göstərirlər. Bu İlham Əliyev bir 80-ə qədər kreslosunu vermək istəməyəcək. Çünki dədəsini görmüşük də. Dədəsi vəzifədə öldü. Kreslo, yəni şeydə xəstə-xəstə, yəni cavanlara yol verməkdənsə axıracan vəzifədə idi. Özümüz yadımızdadır. Bu da İlham Əliyev, Heydər Əliyevin oğludur. Və gələcəyə də düşünürəm ki, bunlar hamı bilir ki, indi İlham balaca Heydər xəstə uşaqdır. Yəni onun bütün yəni mühafizəçiləri də bilir, ətrafı da bilir. Yəni onun danışığını da hamınız bilirsiniz, eşidirsiniz. Düşünürəm ki, yeni bir model ortaya çıxardıblar. Leyla uşaqları. Yəni Heydər bu ola da bilər. Ancaq bunların bu dəqiqə əsas məqsədi odur ki, bu uşaqların bu saat elə başqa bir 15 yaşı var uşaqların. Bu Eminin uşaqları. Bir 15 ildə onsuz da İlham Əliyev 2 dəfə prezident olacaq bundan sonra. 80-ə qədər İlham özü olacaq və ondan sonra hasısa Arazla Heydər Əliyevin nəvələri. Mən belə bir xəbər eşitmişəm. Ola bilsin, indi özləri belə bir utqa salırlar Heydərə. Gedişat da onu görsədir də. Yəni, İlhamın canı suludur. Bəli. İşdən qaldırır. Emini cəmat da susub. Devlət bütün tədbirlərini aparır. Nəm devlət rəsmi görüşlərə Özbəkistan, nəm onu, bunu. Yəni, abırsız-abırsız da utanmadan bunların hamısını açıq-açıqlar göstərirlər. Ona görə düşünürəm ki, İlham Əliyev hələ bir 20 il özü düşünür, oturacaq və ondan sonra nəvələrini, çünki həm o, real bir şeydir. Leyla bilirik ki, narkomandır. Bu, Heydər uşaq xəstədir. Obrisi də ərini bıçaqla vuran adam, psixik xəstə adam. Bıçağına adam vurar. Tural bəy, bu normal bir şeydir. Yəni, sən öz ərini bıçaqlayasan, cinayətlidir, sən prezidentin qızısan və xanın, sultanın bir qızısan. Ona görə baxaq, yaşayaq. Ancaq mən inanıram ki, Azərbaycan xalqı bir gün gözün açıb və həm Allahın qabağında bunlar hamı cəzasını çəkəcək, həmin qanunun qabağında. Mənim də bir gün, Tural bəy, 2-cə dəqiqəli bir sözüm var. Mənim oğlumun, öyle bayaq da gördüm, öyle işe geldim benden. 2 yaş yarımı var. Amerika vatandaşıdır. Maşallah. İlham Əliyev nəvələrini yetiştirir. Mən öz oğlumu hazırlayıram Amerika vatandaşını. Zamanı gələndə İlham Əliyev məndən oğradığı malı, mülkü
halallıqla mənim balaca uşağımı keçəcək və heç bir yerə özünlə dədəsi görə bir şey aparmadığını özü də bir şey aparmayacaq. Mənim də sevindirən oldu ki, bunların nə tikirlərsə hamısı Azərbaycanda qalır. Onsa kənara heç bir şey çıxmayacaq. Yəni kənara çıxan batıb, bəlkə tapa bilmədik. Ancaq ölkənin daxilində olan hamı bilir ki, kimin malıdır, kimin mülküdür, kimin halallığıdır. Ona görə çox sağ olsun Azərbaycan xalqı. Ancaq ayılın, baxın, mən gəlin deyirəm, mən siyasətçi deyiləm, Tural bəy, sizin də görmüşəm, parlament, müacirətdə parlament yaradırsınız. Allah xeyrinizi versin, mən bir iş adamı kimi gəlin deyirəm, mənim Azərbaycan xalqına sizə bir dəstəyim, yardım nə ola bilsə hazıram. Ancaq mən özümə söz vermişəm ki, mən necə ki bu oğru quldur mafiya ailəsi vəzifədədir. Mən yəni bu siyasətdən uzaqam və gələcəkdə də Azərbaycanda mən iş adamı kimi kimlər də gəlsə düşünürəm ki, hamı bilir mən gedib öz işimlə məşğul olmalıyam, başqa işlə yox. Ona görə çox sağ olun. Təşəkkür edirəm İlqar bəy. Minnətdaram sizə, çox maraqlı və sizə uğurlu olsun. Mən onu deyə bilərəm. Minnətdaram. Çox maraqlı söhbətimiz oldu və maraqlı da məlumatlar bölüşdük. Yəni bilməmişsinizsə bəyənin. Paylaş bir də həm Azad Sözdə abunə olun. Maşallah kanal böyüyüb 710 minə də keçib. Mənim kanalımda da abunə olun. Ürəyiniz istəyəndə nəysə Akordla bağlı, İlham Əliyevin cinayətlərlə bağlı girin orada. İlqar Hacıyev Akord. Yəni yazsaz ekranda gördüyünüz kimi. Tural bəy də bölüşəcək. Bütün arada nə varsa bölüşəcək. Təşəkkür edirəm. Çox sağ olun Tural bəy. Bəyənim. Sağ olun.